tamaşaçılar, Azərbaycan Kuboku uğrunda yarışların artıq final görüşü start götürmək üzrədir. Komandalar artıq meydana çıxırlar. Xəzərlər Kəram və Neftçi komandası. Həqiqətən də Ramiz çox gözəl təşkil olmuşdu bu konsert proqramı. İstər Röyan ifası, yeri gəlmişən Röya da yaşıl deyim dedi. Yəqin Xəzərlər Kəram azarkeş olduğunu bir daha göstərdi. Amma Sevdi Yəhiyevəni də burada görmək çox yaxşı olardı. O Neftçi azarkeş kimi. Artıq görüş başlamaq üzrədir. İsmail və mənə elə gəlir heyətləri məhz futbol sevərlərə. Yeri gəlmişən arenada demək olar ki 20 mindən artıq tamaşaçı var. Xəzərlər Kəram azarkeşləri sağ tərəfdə qapının arxasında. Düşün baş hakimi FIFA referisi gənc yaşında 25 yaşında FIFA referisi adını qazanan Əliyar Ağayevdir və onun köməkçiləri Vaqif Musayev, Namik Hüseynov, Vüsal Əliyev və İsmail yəqin ki vurgulamağa dəyər. Artıq ikinci dəfədir ki ölkəmizdə belə bir nümunədən istifadə olunur və 6 referi bu görüşü idarə edəsə maçlar Vaqif Musayev, Namik Hüseynov, Vüsal Əliyev, Fariz Yusifov və Orxan Məmmədov bugün oyunu idarə edəcəklər və bu arada oyuna start verdi. Görüş başladı, hər iki komandaya uğurlar arzulayırıq və Azərbaycan Kuboku uğrunda yarışların həll edici qarşılaşması sayca 13-cü final görüşü. Skarlata götürmə top ikisi Rəşad Sadiqov sol tərəfli oynayır. Araz Abdullayev gözəl ötürmə. Flavinho, Flavinho irəliyir, cərbə meydançasına daxil olur. Araz Abdullayev, Araz Abdullayev Corrales özü qapıya daxil olur. Top deyil. Çox təhlükəli, çox təhlükəli hücum Neftçi tərəfindən və ən real qol vəziyyəti adlandırmaq olar bunu. Gözəl hücum. Həqiqətən də Araz Abdullayevin qapı qarşısına ötürməsi offside yox idi. Canales top qarşı qapıya daxil olmalıydı amma özü daxil oldu qapıya. Şirov sağ tərəflə oynayır, boşluq var burada. Abdullayev sağ tərəfdə. Araz Abdullayev artıq zərbə meydançasındadır. Abdullayev, Abdullayev və daha bir güclən zərbə. Neftçi təhlükəli gəlir. Son 2 dəqiqə ərzində həqiqətən də Araz Abdullayev son vaxtların formada olan futbolçusu olduğunu bir daha sübut edir bu hərəkətləri ilə. Həm sağ, həm də sol ayağı da çox universal oyuncu. Bir neçə ölkədə, bir neçə şəhərdə keçiriləcək və bunun üçün də Bakının namizədliyini irəli sürülməsi həqiqətən də çox... İnşallah qalib gələrik bu baxımdan və Avropa çempionatında ölkəmizdə görərik. Uzun ötürmə, Canales topu saxlayır, Nicolas Canales! Onun ilk zərbəsi və top qapının üstündən keçdi. 41-ci dəqiqədə Neftçinin daha bir təhlükəli hücumu. Topaz Premier Ligasının bombardiri Nicolas Canales. Erik Ramos. Sadiqov, Rəşad Sadiqov təhlükəli ola bilər Neftçinin hücumu. Sadiqov zərbə edirmək olar. Sadiqov! Çox pis zərbə idi bu Sadiqov adına. Belə zərbə yaraşmadı və bu hərəkət mənə Inter Neftçi oyununu xatırlatdı. Cüzeppe Meazza'da. Belə bir məsafədən möhtəşəm qol vurmuşdu. Sadiqov topu 9-luğa vurmuşdu. Bu dəfə isə hələ ki Ramos daha cəld, daha yəqin Abuşovun özü də izləyir bu oyunu. Qazanda. İndi irəliyə uzun ötürmə, topa çatma mümkün olacaqmı? Xeyr. Xeyr, topa çatma mümkün olmuşdu sadəcə sonda Stamenković. Nicolas Canales, 15, Erik, Fabian Ramos. Neftçinin hücumu, təkrar zərbə və top meydana çıxdı. Flavinho ayağını qoydu topa və... Orsuric. Orsuric bir qədər top özündə saxlayır. Sağ cinaha ötürmə, Tonkara'ya, əla onlar. Tonkara hücumu davam etdirir. Saidi Tonkara qapı qarşı ötürmə, zərbə edilir. Top Neftçidə olduğu üçün Əliyar Ağayev görüşün baş hakimi görüşü davam etdirmədi. Neftçinin hücumu qapı qarşısına ötürmə. Canales! Başla topa toxunsa da Neftçinin futbolçusunu göstərilib. Qapı qarşısına ötürülən top. Başla zərbə! Elvin Yunusadə idi bu. Məhz Mahir Şükürovun bu cür ötürmələri var həqiqətən. Sən vurguladın İsmail. Top Xəzərlər Kəram futbolçusu. Fiziki cəhətdən gənc olduğu üçün bir qədər belə etsək mübarizələrdə ucuzur və bunu sanki qayda pozuntusu kimi qələmə verməyə çalışır gənc futbolçu. Tonkara zərbə indirə bilər. Tonkara, Tonkara və Stamenković. Əla epizod, əla iki hərəkət Tonkara və Stamenković'dən. Və ilk dəfədir ki, bu görüşdə qapçı belə bir vəziyyətdə oyuna qoşulu qoldan xilas edir. 76-cı dəqiqədə təkrarı izləyək və dərhal da küncdə zərbə olacaq. Şükürov tərəfindən oyuna daxil ediləcək. Mahir Şükürov. Şükürovun qapı qarşısına ötürməsi. Toblas. Təkrar zərbə. Hakim davam deyir. Vaba yeri yıxılır. Hakimin qərarı qalx. Emin Mehdiyev topu. Topa ilk toxunuşu onun. Topa çatır. Vaba. Yenə də Skarlataki. Az qala qəhrəmana çevriləcəkdir. Vobay, rəqibini yaxşı keçdi, ötürməsə əla alınır, Mavi Şükürov.
Şurup'un ötürmesi. Flavinho! Flavinho! Ve top meydandan çıktı. Ne baş verdi burada? Emin Mehdiyev. Topa tokunmadı. Flavinho her şeyi əla etmişti. Həmçinin de Voba ile Şükürov. Bir de bakırıq hücumun tekrarına. Flavinho'ya əla ötürmüştü topu Şükürov. Bu epizodda Flavinho da yaxşı gördü Emin Mehdiyevi. Emin ise bunu Vobay. Vobay'dan daha bir ideal ötürme. Şükürov cərbə meydana çıxsana daxil olur. Şükürov! Çok kuvvetli, yaxşı zərbə indirmişdi. Effektli zərbə indirmişdi ancaq top kapıdan keçmədi. Neftçinin təhlükəli vəziyyətləri artmaqdadır. Küs toplayaraq irəli atılmışdı. Gol yoxdur. Yenə də Vobay Şükürov tandemi sağ tərəfdə mükemmel alındı. Şükürov'un zərbəsi də əl alınmışdı. Top kapıdan aralı keçdi. Uğur Pamuk burada. Nə hücuma qoşulabilir, nə müdafiə olabilir. Top uzaqlaşdırılır. Ooo! Əla hərəkətlər, əla hərəkətlər. Vobay. Mövsümə damğasını vura biləcək bir gol vura bilərdi. Qeydə alınmayacaqdı ama. Qayda pozuntusu qeydə alınmışdı ama istənilən halda çox əla yerinə yetirmişdi o. Bu zərbə həqiqətən də möhtəşəm alınmışdı. Sənin istədiyin gol olacaqmı? Maraqlı sonrasındadır. Mənim penalti seriyalarım gələcək ancaq sənin istədiyin gol olacaqmı? Burada məncə heç nə yox idi. Bəli. Və bu da vaxt başa çatdı. Fəzələcran Neftçi qarşılaşmasında 120 dəqiqə ərzində qapılara qol vurulmadı. Hörmətli tamaşaçılar. Bu isə demədi ki, 13-cü kubok finalını penalti seriyası həll edəcək. Və indi Dimitrios Yalmaz penaltini yerinə yetirəcək. Stanenkovic. Maraqlı. Ehtiyac yox idi bu hərəkətə. Ehtiyac yox idi. Fair play ilə davam edib görüş. Psixoloji gərginlik yaratmaq istəyir Siyalmaz üçün. Adətən belə epizodları Kanisares edirdi Valensiyanın qapçısı. Yəqin xatırlayırsan. İvan, bir də Oscar Cordoba var idi sərətləmsə Beşiktaşda. O da penaltilər üzrə həqiqətən çox yaxşı. Oyun sərgisində görə Siyalmasa bu təsir edəcəkmi? Edir, edir. Saşa Stamenkovic! 1-0 hesab. 1-0 olarak kalır ve Azerbaycan sayığı Rex Saşa Stamenkovic tarafından. Samba Rex. Fit seslendi. Bertucci. Bruno Bertucci ve gol. 2-0. Mükemmel yerine getirir penaltini. Ağabala Ramazanov gənc qapçı penaltini yerine getirir. Ramazanov ve gol. Ağabala Ramazanov. Saşa Stamenkovic'in o yersiz hareketlerini verilsek geridə qoyub 44 dəfə penalti zərbəsini yerinə yetirib və yekunda 20-19 hesabı ilə Argentinos Julio qalib gəldi. 3-1. Əmir Quliyev. Əmir Quliyev və gol! Əmir Quliyev. Mahir Şükürov və Toni Doblas. Fit səsləndi. Şükürov. Şükürov və gol! 4-2. Və Neftçini kuboktan bir penalti ayırır. Sadio Tonkara. Tonkara və top qapıdadır. Qapçının o hərəkətləri mənə çatmır sadəcə. Penaltini dəf etmək. Sadiqo və Toni Doblas. Fit səsləndi. Sadiqo və gol! Neftçi kubokunun sahibi hörmətli tamaşaçılar. Təbrik edirik Neftçini və azarkeşlərini. 2012-2013-cü mövsümünün kubokunun qalibi Neftçidir hörmətli tamaşaçılar. 5 dəqiq zərbə. 5-3 hesablı qələbə penalti seriyasında və yenə də Neftçi penalti seriyasında 5-3 hesabı ilə qalib gəlir. Yenə eyni senari təkrarlandı. Hörmətli tamaşaçılar, Neftçi Şəmkirlə qolsuz bərabərliyə razılaşmışdı 1998-1999-cu mövsümündə və həmin oyunda da penalti seriyasında 5-3 hesabı qeyd alınmışdı. Bütün penaltiləri. Və Toşak'la Stamenkovic arasında gerginlik. Bəli, bəli. O, hatta Stamenkovic həqiqətən də düzgün etməmişdi. Topu Dimitrios Siyalmasın üzərinə vurmuşdu. 64 yaşlı bu şəxsi də özündən çıxara bildi. Böyük Britaniyalıların, Böyük Britaniyalıların böyük Britaniyada xas ümumiyyətlə cəhətdir.
Sasha Stamenković gör necə oldu ki 64 yaşlı şəxsi özündən çıxara bildi. Ümumiyyətlə o nəinki 64 yaşlı mütəxəssis, eyni zamanda 40 əzərləyən kənaz ötüşü özündən çıxardı. Hər halda gözəl oyunuyla və etdiyi o bir qədər anlaşılmaz hərəkəti ilə. Və indi buna ehtiyac yoxdur. Buna ehtiyac yox idi. Bəli, Neftçi Azarkeşləri sevinirlər bu boku. Neftçi komandası kazandı. Azarkeşlər təbii ki, kubokun verilməsi anlı səbirsizlər gözləyirlər. Eləcə də biz. Və gördüyünüz kimi oyundan sonra bir qədər gərginlik davam edir. Və bir qədər sonra mükafatlandırma mərasimi olacaq, hörmətli tamaşaçılar. Kubokun Neftçi və kapitanlar Rəşad Sadiqov başı üzərinə qaldıracaq. Rahid Əmirquliyev. İndi komandamızımız dedi, çox perspektivli oyunçudur, çox istedadlı oyunçudur. Xüsusi mükafat təqdim olunur sizə. Və əsaslı kapitan. Final oyunun ən yaxşı oyunçusu. Olmaqla bu səhnəyə dəvət olunur. Və bu da həmin o vaciban. Rəşad Sadiqov kuboku qaldırır. Neftçi 2012-2013-cü il mövsümünün Azərbaycan kubokunun qalibi hörmətli tamaşaçılar. Təbrik edirik hər bir Neftçi Azarkeşliyi, Neftçi komandasını. Beşinci dəfə sayca qalib olur Neftçi. Sonuncu dəfə düz 9 il bundan əvvəl kuboku qazanmışdı. Və həmin o vaxtdan bu tərəfə kubok əldə edə bilmirdi. Bu mövsüm isə Neftçi üçün çox uğurlu oldu. Həm Avroliqa turnirində ölkəmizi layiqincə təmsil etdi, Avropa Liqası turnirində həm Azərbaycan çempionu oldu, həm də Azərbaycan kubok oldu. İlin komandası oldu. Və bu gözəl atəş və şanlıqla da Tofiq Bəhrəbov adına Respublika stadionundan canlı reportajımızı yekunlaşdıra bilərik. Bəli. Hörmətli tamaşaçılar, təxminən 2 saat yarımlıq bu yayım yekunlaşır.